Qırmızı qəsəbə Quba rayonunda həm yerli, həm də xarici turistlərin ən çox üst tutduğu ərazilərdəndir. Lakin burada turizm məkanlarını bildirən nişanların olmaması turistlər üçün görməli və gəzməli yerləri tapmaqda çətinlik yaradırdı. Lakin bundan sonra turistlər belə çətinliklə qarşılaşmayacaq. Çünki Dövlət Turizm Agentliyinin və İsrailin Azərbaycandakı səfirliyinin təşəbbüsü ilə turizm marşrutlarının inkişafı və təkmilləşdirilməsi məqsədi ilə Qırmızı qəsəbədə yeni turizm məlumat nişanları hazırlanaraq istifadəyə verildi. Turizm marşrutlarında yolların nişana alınması və işarələnməsi strategiyasına uyğun olaraq qəsəbənin müxtəlif ərazilərində 18 ədəd yeni nişanlar quraşdırılıb. Dövlət Turizm Agentliyi üçün eyni zamanda adeti digər qurumlar üçün çox əhəmiyyətlidir ki, turizmlə bağlı göstərilən xidmətlərin keyfiyyəti artırılsın. Və təbii ki, bu uzun müddət idi bu istiqamətlə bağlı işlər görülürdü və ölkənin bir sıra regionlarında artıq belə deyək, bu nişanlanma işlərlə bağlı işlərə başlanılıb. Qırmızı qəsəbədə görülən işlər də bunun tərkib hissəsidir. Biz pandemiya dövründə fürsətdən istifadə edib çalışırıq ki, infrastrukturları eyni zamanda institusional məsələlərlə bağlı işlərimizi yekunlaşdıraq. Bilirsiniz ki, yəni təbii ki, hər bir şeyin pandemiyada bir sonu gözlənilir və biz dövlət olaraq, eyni zamanda vətəndaşlar olaraq özümüzü post-pandemiya dövrünə hazırlayırıq ki, ölkəyə səfər edəcək qonaqlarımız üçün, eyni zamanda yerli turistlərimiz üçün hər şey əl çatan olsun. Bu turizm nişanları vasitəsilə həm əcnəbi, həm də yerli turistlər qəsəbə boyu gəzməli və görməli yerlərin istiqamətlərini müəyyən edə, eləcə də ərazidə quraşdırılmış turizm informasiya lövhələrində həmin obyekt haqqında vacib məlumatları əldə edə biləcəklər. Yeni turizm nişanlarının istifadəyə verilməsi məqsədi ilə keçirilən tədbirdə çıxış edən İsrailin Azərbaycandakı səfirinin müavini Doron Per ölkələrimiz arasındakı dostluq münasibətlərindən söz açdı. O qeyd etdi ki, İsrail dövləti yalnız yəhudi icması ilə bağlı deyil, müxtəlif layihələrlə Azərbaycana dəstək göstərməkdən məmnundur. Quba Azərbaycanın tolerant xarakterinin digər bir nümunəsidir. Bugün bu tolerantlığı birgə qeyd edirik. Yerli tur bələdçilərinin lazımi ləvazimatla təmin edəcəyik. Onların inkişafı üçün, həmçinin pandemiyanın yaratdığı çətinliklərin öhdəsindən gəlməsi üçün sahibkarlara dəstəklə bağlı layihələr reallaşdıracağıq. Biz burada kiçik və orta sahibkarlığın dirçəlib güclənməsi üçün birlikdə çalışacağıq. Vəziyyəti qiymətləndirib həm Qubada, həm də bütünlükdə Azərbaycanda turizmin bərpası üçün işlər görəcəyik. İsrail həqiqətən də Azərbaycanın irsini dəstəklədiyi üçün fəxridir. Bu yalnız yəhudi icması ilə bağlı deyil. Müxtəlif layihələrlə Azərbaycana dəstək göstərməkdən məmnunuq. Səfər çərçivəsində qonaqlar Qırmızı qəsəbə ilə tanış olub, burada tezliklə istifadəyə veriləcək dağ yəhudilərinin muzeyinə baxış keçirdi. Qeyd edək ki, yəhudilərin kompakt yaşadığı Qırmızı qəsəbədə iki sinagog, yəhudi dinini öyrədən dərnəklər, dağ yəhudilərinin muzeyi, turizm informasiya mərkəzi və bir çox görməli məkanlar var.